Sosial ödənişlərin artırılması ilə bağlı islahatlar zərfi müzakirə mərhələsindədir. Növbəti ildən bütün növ əmək pensiyalarının 15% -ə qədər artımı gözlənir. Bunu Dövlət Sosial Müdafiə Fondunun sədri Himalay Əmişov deyib. O bildirib ki, bu il üzrə əmək pensiyalarının orta aylıq məbləği 372 manat təşkil edib. Gələn il üzrə bu məbləğ 423 manat proqnozlaşdırılıb. Gələn il həm də pensiyaçılara verilən illik 200 manat məbləğində yardımın ödənilməsi davam etdiriləcək. Qızarı il arzında əmək pensiyalarının minimum məbləği də 20% artırılaraq 240 manata çatdırılmışdır. Əmək pensiyalılarına maddi yardımların verilməsi ilə bağlı Dövlət Başçısının tapşırığına uyğun olaraq həm sğorta prinsipi əsasında əmək pensiyası alan şəxslərimizə, həm qulluq əlavəsi ilə əmək pensiyası alan şəxslərimizə maddi yardımların Bu dənalma təmin edilmişdir və bu maddi yardımların maliyyələşdirilməsi üçün cari il ərzində 275 milyon manat vəsaiti sərf olunmuşdur. Onu da qeyd etməliyəm ki, ölkə başçımızın tapşırığına uyğun olaraq bu maddi yardımlar növbəti ildən əmək pensiyasının sığorta hissəsinin tərkibinə daxil ediləcək və indeksləşdirilməklə vətəndaşlarımız pensiyaların tərkibində bu ödənişləri növbəti dövrdə də almış olacaqlar.